Ad günün mübarek, balaca uğur. Deyirlər arzda, arzular doğur. Bu əziz günündə, bu şad günündə, dilərik Allahdan biz sənə uğur. Şirin kəlmələrlə, o xoş sözlərlə, atanı, ananı sevindirirsən. Nənənə, babana baxıb güləndə, onların qəlbinə fərəh verirsən. Qismətin həmişə xoş günlər olsun. Gözlərin daima fərəh olsun. Tanrının verdiği bütün bir ömrün, bahar çiçeği tek, al elvan olsun. Adın tek talihin uğurlu olsun. Tanrın ise her zaman sana yar olsun. Bütün kohumların, dostlanışların, hem işe seninle bir yerde olsun. Tezlikle büyüyüp başa çatasan, mektebi bitirip diplom alasan, atanın, ananın adına layık, xeyirli, dəyərli övlad olasan. Gün o gün olsun ki, bütün el-oba toyuna yığışıb təbriklər etsin. Sənin şad günündə, toy büsatında, haygın xalan da arzular etsin.